Xəlifətin kəsildiyi ümumi dövrə 6-cı gündə xəbəriniz var? Xeyr. Özbəkistan xəbərim yoxdur, amma məncə getmərəm. Çünki siyasi təzyiqlər çox olur. Təzyiqlərdən qorxusunuz təzyiqlər? Bəli, universitetə həyatıma girə. Hansı siyasi təzyiqlər işləmişsiniz? Məsələn, çox insana zəyif vurma polislər tərəfindən, ailələrin təhdid edilməyi, söz azadlığı verir, amma etdiklərinin qarşısında, dediyin qarşısında durmur. Söz azadlığı verməyinə baxmayaraq, məsələn, siyasi məhbusların sayı gündən gün artmağa doğru gedir. Bəli, var. Gələcəksizmi? Bəli, bəli. Nəyə görə gələcəksiniz? Haqqımızı tələb etməyə görə. Haqqımız kimdən tələb edilir? Əlbəttə ki, mövcud rejimdən. Çünki haqqımız tapdalanır, gənclərin haqqı tapdalanır. Tək mənim yox, bütün gənclərin haqqı tapdalanır. Ən azından universitet qurtarmışıq, işsizik. Heç bir yerə CV də verənmirik, iş istəyənmirik. Giz-giz şeylər istəyirlər bizdən. Bangladeş dili, nə bilim, Alman dili, Fransız dili istəyirlər bizdən. Öz doğulduğumuz regionda biz işləyə bilmirik. Bəli, var. Xeyr iştirak edə bilməyəcəm. Rayonda o zaman gələm. Getmək istəyərdiniz? Əlbəttə demək istəyərdim. Nəyə görə? Əlbəttə ki, azadlığımızı istəyərdik, deyəm. Əlbəttə ki, bu hakimiyyətdən, bu quruluşdan. Bəli. Mitingə gələcəksiniz? Mitingə yox. Bu yaşım çatmır. 80 yaşında mən gedib orada gedib torpaqda sürünəndə öyle ama. Çox güman ki, yox. Çünki işlərim var, daha vacib işlərdir. Əlbəttə var. Xüsusilə də sosial şəbəkələrdən vaxtda məlumat əldə edirəm. Ancaq ki, düşünürəm ki, Azərbaycanın indiki siyasi, belə deyək, arenasında güclü müxalifət yoxdur. Yəni düşünürəm ki, indiki dövrdə rəhbər dəyişməlidir. Başqa yol yoxdur. Yəni müxalifət rəhbəri olaraq yeni proqram, yeni vədlər olmalıdır. Yəni artıq 90-cı illərdən qalma düşüncə sahib rəhbərlərin indiki dövrdə nəsə yeni bir şey vəd etdiyinə düşünürəm ki, onun xalq inanmır. Müxalifət nədən oldu?